Hello children, salam uşaqlar. Bugünkü dərsimiz yenə American English File Starter kitabındandı. Bildiyiniz kimi bu kitab yeni başlayanlar üçündür və biz bu kitabı səhifə-bə-səhifə çəkməyi planlaşdırırıq. Biz vokabulary hissəsini çəkib kanalımıza yükləmişdik. İndi isə grammar hissəsini çəkirik və grammar hissəsində işləyəcəyim təqdimatı mən post şəklində paylaşmışam və postdan necə girə bilərsiniz? Bunun da videosunu ayrıca kanalımda var. Shorts, yəni qısa videolar qisminə girsəniz, tapa bilərsiniz. İndi isə gəlin çox uzatmadan grammar, yəni qrammatik hissəmizə keçək. Qrammatik hissəmizdə bizə deyir: "Look at the picture. Where is Sting from?" Şəkilə baxın. Sting haralıdır? Sting budur uşaqlar. "Where is Enrique Iglesias from?" Və Enrique Iglesias haralıdır? Uşaqlar, mən bunların heç birini tanımıram və haralı olduğunu da bilmirəm. Biz onu növbəti B tapşırığına biləcəyik. Əgərləri siz bilirsinizsə, yorumlarda qeyd etməyi unutmayın. Deyir, listen and complete one, three with countries. Deyir, 1, 2, 3 country, yəni ölkələr ilə tamamlayın. Biz vocabulary hissəsində ölkələri keçmişdik. Yəni, bilməyənlər üçün həmin o dərsinizə girib izləyə bilərsiniz. İndi isə gəlin, dinləməmizi dinləyək. Ondan sonra isə boşluqları tamamlayaq. Where is she from? She's from England. Is he from England too? No, he isn't. He's from Canada. Is the concert tomorrow? Yes, it is. It's at 7. Let's go. İndi uşaqlar, mən boşluqları doldurdum. Biz bir də gəlin dinləyək. Siz doldura bilmədinizsə, yenidən doldurun. 1.19. Where is she from? She's from England. Is he from England too? No, he isn't. He's from Canada. Is the concert tomorrow? Yes, it is. It's at 7. Let's go. İndi isə gəlin tərcümə edək. Where is she from? O haraldır. She's from England. O İngiltərədir. Is he from England though? O da həmçinin İngiltərədir. No, he isn't. Xeyr, o deyil. He is from Canada. He's from Canada. O Kanadalıdır. Is the concert tomorrow? Concert. Səhərdir, yəni sabahdır. Yes, it is. It's at 7. Let's go. Bəli, saat 7-dədir. Gəl gedək, dedilər. İndi isə bizdən 20-ci tapşırığımızda dinləyib təkrarlamağımız xahiş olunur. Biz birinci dəfə mən deyəcəm, ondan sonra isə dinləməni mən danışmadan qoşacağım. Siz eləyəsiniz. İndi isə gəlin, baxaq. 1.20. Where is she from? Where is she from? She's from England. She's from England. Is he from England too? Is he from England too? No, he isn't. No, he's from Canada. He's from Canada. Is the concert tomorrow? Is the concert tomorrow? Yes, it is. Yes, it's at 7. It's at 7. Let's go. Let's go. İndi isə təkrarlamaq sırası sizdədir. İndi sizə vururam. 1.20. Where is she from? She's from England. Is he from England too? No, he isn't. He's from Canada. Is the concert tomorrow? Yes, it is. It's at 7. Let's go. Bəli, uşaqlar, siz də bu şəkildə dialoqu təkrarlaya bilərsiniz. Burada deyir, cütlər də məşq edin. Uşaqlar, mənim cütüm yoxdur. Amma siz ananız, atanız və yaxud bacı qardaşınızla bunu yenidən təkrarlaya bilərsiniz. İndi isə gəlin, tapşırığımıza baxaq. Deyək, bunu belə edeyim, siz daha yaxşı görün.
Bakacağımız tapşırıq E tapşırığıdır. E tapşırığında bizden she, it, he-ni ardıcıl sıra ilə birbirimizə birləşdirməyimiz idi. Uşaqlar, siz bilirsiniz ki, mən keçən videoda bütün bunların hamısını izah elədim. Amma bugün də təqdimatı hazırlamışam buna aid. Amma gəlin, xatırlayaq. Biz demişdik ki, she nədir? She o deməkdir və qadın cinsinə aiddir. Burada da qadın bu qızdır. Ona görə buraya yazırıq she. Və heyə isə o anlamında və kişi cinsi demək idi. Ona görə heyə yazmışdı. Və cansız bir əşyaya isə biz it demişdik. Ona görə bu da binadır və cansızdır deyə yazırıq. Bu tapşırığımız bu şəkildə. İndi isə bizdən səhifə 92-yə getməyimizi istəyir. Və burada bizim heyə-şeyit haqqında daha çox öyrənməyimizi istəyir. İndi isə gəlin biz İşi itə gedək. Üniversite səhifə 92 yaparım. Sizə kitabdan səhifə 92-ni açmağı unutmayın. Biz keçən dərsimizdə buranı işləmişdik və bu yazılar da onun üstündən qalır. İndi isə biz bu dərsimizdə bu hissəni işləyəcəyik və bildiyiniz kimi birinizi mən öz hazırladığım təqdimatda sizə eləyəcəm. Ondan sonra isə biz sonra kitabdakı qaydaya baxacaq. İndi isə gəlin, mənim hazırladığım qaydaya baxaq. Unutmayın, posta şəkli var. İstəsəniz də videonu dayandırıb izləyə bilərsiniz. Gəlin, başlayaq. Uşaqlar, ilk öncə biz bilməliyik ki, heç şey it izlə işlənir. Və heç şey cinsi, şey qadın cinsi, it isə cansızlara aiddir. Və izin işləndiyinə görə siz izin təsdiq cümlədə işlədəcəyik və onun qısaltılması apostrof s şəklindədir və inkarda işlədəcəyimiz iz notun qısaltılması isə izini son apostrof t yazılır. Bu şəkildə əmələ gəlir və bunun necə əmələ gəlməyin mən ilk videomda izah etmişəm. Yəni, American English File'ın 1A Hello dərsində izah etmişəm. Səhifə 5-i çəkərkən gedib ora baxa bilərsiniz. İzahı üçün, indi mən burada çox vaxt itirməyəcəm, çünki keçən dəfə bunların hamısını aynı şəkildə izah etmişəm. Burada affirmative form, təsdiq formasında necə yaranır? Uşaqlar, bildiyiniz kimi verb bizim qabağımıza 400 çıxa bilərdi, onlardan biri to be idi. Ona görə mən bura verb yox, elə bir başa to be yazdım. Ki, daha aydın başa düşəsiniz və buradakı s-in mənası subject, yəni mübtədə deməkdir. Ondan sonra to be am is are, yəni indiki forması am is are-dır. Amma onun ondan çox forması var, yəni buradakı düsturda to be deyəndə am is are nəzərdə tutmuşuq və feilin bir forması deməkdir. Ondan sonra o isə object deməkdir, Azərbaycan dilində tərcümədə tamamlıq mənasını verir. Bunların hamısı mənası lüğətdə var idi və lüğətdə mən keçən dəfə göstərmişdim. Ona görə bu səfər göstərmə ehtiyacı hiss etmirəm. İndi isə baxın, gəl cümlələrə baxaq. Olduqca he şeydən istifadə etməyə çalışmışam uşaqlar. He is in my class. Gördüyünüz kimi he mübtəda və is-lə işləndiyinə görə is-ə qoymuşuq və in my class mənim sinifimdədir cümləsini qoymuşuq. Ondan sonra isə she is good. O yaxşıdır. She bizim mübtədamız, is bizim to be-miz, good isə object, yaxşı, tamamlanmaz. It bizim mübtədamız, is bizim to be-miz, yəni feilin bir forması, F-on isə object, it's a form. Və he is in my class, o mənim sinifimdədir, she is good, o yaxşıdır, it's a phone, o telefonun mənasını verir. Uşaqlar, he is in qısaldılması, his, she is in qısaldılması, she's, it's in qısaldılması isə it's şəklindədir. Bunların hamısı necə yaranır? Keçən dəfə izah etmişəm. Burada isə yəni izin qısaldılması və he-dən sonra izin qısaldılmasını əlavə etmişik. Bu şəkildə yaranır. İndi isə gəlin inkar formaya keçək. İnkar formada negativ form. Biz də artıq not inkar hissədiyi ilə tanış oluruq və burada bu cümlədə to be ilə objektin arasında not inkar hissədiyini əlavə edirik. Məsələn, he mübtəda is to be və to be-dən sonra not hissədiyi gəlməlidir. Notu qoyuruq və in my class mənim sinifimdədir yazırıq. O mənim sinifimdə deyil mənasını verir. O mənim sinifimdədir mənasını verir. Deyə artıq burada isə o mənim sinifimdə deyil mənasını verir uşaqlar. Yəni bu deyil mənasını not yaradır. Onu unutmayın. Ondan sonra isə she mübtəda is to be not isə
Enjoy isə deyildi. Good isə object tamamlıqdır. She is not good. O, yaxşı deyil mənasını verir. Amma burada o, yaxşıdır mənasını vermişdi. Ondan sonra yenə burada to be ilə object arasında not isə deyə artırmışıq. It is not a phone. O, telefon deyil. Yenə burada incar formanı vermiş oldu. Burada yenə uşaqlar he is not, she is not, it is not-un qısaldılmasını sizə yazmışam. Və yəni he-dən sonra is not-un qısaldılmasını, she-dən sonra yenə is not-un qısaldılmasını, it-dən sonra is not-un qısaldılmasını yazmışam. Və bunlar necə yaranır ətraflı şəkildə o birisi videomda izah etmişəm. Kanalıma girsəz tapa bilərsiniz. İndi isə question form, sual formasına keçirik. Burada keçməzdən öncə sizə bir şey deyim. Bu cür videoların davamını gəlməyi istəyirsinizsə, abunə olmağı, like atmağı, paylaşmağı, yorum yazmağı, bildirimlər atmağı unutmayın uşaqlar. İndi isə gəlin question form, sual formasına baxaq. Sual formasında isə yalnızca object yerində qalır və to be mübtədadan əvvələ keçir. Burada gördüyünüz kimi təsdiq cümlədə he is in my class, o mənim sinifimdədir. Amma burada he ilə is yerini dəyişib. Is he in my class? O mənim sinifimdədir. Artıq intonasiya fərqi, yəni sual yaranır uşaqlar. Digərində də eyni şey olur. Yəni, mübtəda ilə to be yerini dəyişir. Bu qədər sadə. Mübtəda ilə to be yerini dəyişdikdə sual yaranır. To be-dən sonra not istədiyi artırdıqda artıq negativ form yaranır. Bunu, yəni, başa düşməmək günah olar, çünki çox asan və çox sadə üsulu var. Mən də bunu bacardığım qədər sizə sadə şəkildə izah edirəm. Is she good? O yaxşıdır. Burada gördüyünüz kimi, yəni she is good. O yaxşıdır. İndi is she good deyəndə o yaxşıdır. Sual mənasını veririk və yenə sual yaranır. Gördüyünüz kimi, mübtəda ilə to be yerin dəyişmişdir. Ondan sonra it is a phone, o telefondur. Is it a phone, o telefondur mənasını verir. Və bunlara qısa təsdiq və qısa inkar cavabı verməyinizə verə bilərsiniz. Gəlin baxaq. Siz əgərləri qısa təsdiq cavab vermək istəyirsinizsə, yes təsdiq edat artırırsınız. Ondan sonra isə yenə objekti artırmasınız. Yalnızca subject və to be-ni artırırsınız. Əgərlər objekti artırsanız, artıq affirmative answer olacaq. Yəni, qısa olmayacaq. Burada bir də yes-lərdən sonra verici qoymaq lazımdır. Unutmayın onu. Mən hazırlayarkən qoymağı unutmuşam. Aha, bu şəkildə vericimizi də qoyduq. Yəni, oxuyuruq. Yes, he is. Bəli, o mənim. Buradakı sualın cavabıdır. Yəni, yes-i qoydum, sonra təsdiqdə kimi es, yəni mübtədana sonra to be-ni qoyuram və yaranır. Buradan yes-i götdüm, sonra mübtədanı götdüm, sonra isə to be-ni götdüm. Yes-i is. Sonra yes-i götdüm, buradan mübtədanı götdüm. She, ondan sonra isə to be-ni götdüm. Is. Sonra yenə yes götdüm. Sonra it-i götdüm, sonra isə is-i qoydum. Burada inkar cavabda isə yenə eyni düsturdu. Sadəcə yes-in yerinə no qoymuşuq və sonuna inkar hissədiyini artırmışıq. No, he is not. Xeyr, yəni sinifimizdə deyil mənasını verir birinci cümləyə əsasən. Yenə no-nu götürmüşük, no-nu yazmışıq, sonra mübtədamızı götürmüşük. Bu səfər inkara baxıram, çünki negativdir. Mübtədamızı götürmüşük, to be-mizi götürmüşük, to be-dən sonra isə notu götürmüşük. Yəni, subject plus to be plus not düsturunun əvvəlinə yalnızca no artırırıq. Burada isə subject plus to be-də ikisində də object silirik və əvvəlinə yes, no artırırıq uşaqlar. Affirmativdirsə yes, negativdirsə no-nu artırırıq. Bugünkü təqdimatımızın izahı da bu qədər. Arxada mən cümlələri yazmışam və düsturları nümunəsiz yazmışam. Yəni, öyrənmək istəyirsə deyə bilərsiniz. Və yadda qalmağını istəyirsinizsə bu düsturların özünüzə belə bir tapşırıq da hazırlaya bilərsiniz. Düsturları qarışıq yazıb, sonra question, affirmative, affirmative short answer, negative, short answer kimi yazsınız. Məsələn, subject plus to be plus object bildiyimiz kimi təsdiq cümləyə düsturudur, təsdiqlə birləşir. O zaman gəlin buna baxaq. To be plus subject plus object düsturu bildiyimiz kimi question, yəni sualla birləşir. Subject plus to be plus not, yəni birinci mübtədə gəlir və həmin cümləsində not varsa deməli negativlə birləşir bu şəkildə. Burada isə yəni cümlələr yazmışam. He is from Baku, affirmativdədir. Mən bunu inkara salmaq istəyəndən not artırıram. Ondan sonra isə not artırıram.
Ve artık niçin ötüşmüş olur? İzden sonra not artıranda. Ve question formda ise, sual formasında ise, mən mübtəda ilə to be-nin yerini dəyişirəm. Is he from Baku? Ve təsdiqdə isə neyin yerdim? Burada yalnızca affirmativdən xəbər, mübtəda və xəbəri götürüb qarşısına yes artırdım. Yes, he is. Bəs negativdə neyin yerdim? İnkarda neyin yerdim? Yenə negativ olanda he is notu götürüb qabağına no artırdım. Və burada yenə where you qoymaq yadımdan çıxıb. Bu şəkildə olur. Bu nümunələri də belə özünüz analiz edə bilərsiniz. Nəsə sualınız olsa, bizə yorumlardan yaza bilərsiniz uşaqlar. Bu təqdimatımın da izahı bu qədər. İndi isə gəlin kitaba baxaq. Görək kitabda bizə nə deyir. İndi mən sizə kitabı yaxınlaşdırım. Ümid edirəm, görürsünüz. İndi isə gəlin izahına keçək. Burada sarı ilə göstərilən yerlərə diqqət yetirməyin uşaqlar. Bunların dinləmələri var, amma mən bunları yəni özüm sizə tərcümə edirəm deyə bir də dinləmələrini ehtiyac duymuram dinlətməyə. Çünki vaxt gedir, zaten dərslərimizin özü uzun çəkir. Deməli, gördüyünüz kimi bu cümlədir. I am Henry və onun qısaldılması I am-in qısaldılması kimidir. I'm gördüyünüz kimi mən bunu ki bu dərsinizdə keçəndə izah etmişdim. Ondan sonra you are in my class, sən mənim sinifimdəsən. Qısaldılması you are in my class, sən mənim sinifimdəsən. He is from Brazil, o Braziliyadandır və qısaldılanda he is from Brazil yenə eyni mənanı verir. Sadəcə burada he is idi. İn əvəzinə apostrof yazmışıq. She is idi, in əvəzinə apostrof yazmışıq. It is idi, in əvəzinə apostrof yazmışıq. Burada da yenə eyni cümlələrdir. Yalnızca is notun əvəzinə isn't yazmışıq. Bu qədərdir yəni. Sualda nə eləmişik uşaqlar? Bunlar həbsin nümunələri də işlətmişdik. Sualda da yəni əvvələ keçiririk. Is he, is she, is it ilə başlayır. Cavabında isə təsdiqdən mübtəda xəbəri götürüb əvvəlinə yes. Əgər inkar qaytaracaqsa, negativdən mən mübtəda və xəbəri götürüb əvvəlinə no-nu artırıram. İndi isə gəlin biz buradakı qeydlərə baxaq. Zaten bunların izahının hamısını mən təqdimatımda sizə demişdim. İndi isə izaha baxaq uşaqlar. Burada am, are, and is are all forms of the verb be. Then am, are ve is her biri to be fiilinin bir formalardır. He, man, she, she, woman, kadın, it, sing, eşyaya beraber de bunu demek isteyip. You can also construct is not like this. Siz de hentinin is notu bu şəkildə qısalda bilərsiniz. Yəni, izi yazıb, izin qısaltmasını yazıb not əlavə edə bilərsiniz. Burada necə arda isə. İndi isə gəlin, axdakı qeydə keçək. Mən baxım kameradan tam düşmür. Aha, indi axdakı qeydə baxırıq. Axdakı qeydə deyir, is question, in question, put is before he, she and it. Is deyir ki, in question sualda he, he, she və iti mübtədana, yəni deyir, to be-dən əvvələ keçirin mənası vermək istəyir. Burada cümləni yazmayıb uşaqlar. Yəni, əvvələ qoy mənasını verir. Yenə, is he from Japan-də, he is from Japan. Yəni, dəstikdə yazıb sualına sual işarəsi qoymayan. Sonra, yəni, onların səhv olduğunu deyir burada. Don't use contractions in affirmative short answer. Deyir, təsdiq cavabda, məsələn, sizə cümlə bu şəkildə veribsə, siz mübtəda və xəbər götürərkən bunu açın. Qısaldılmış şəkildə bu şəkildə yaza bilməzsiniz, yəni anlamını verir. Bu şəkildə yazılış səhvdir. He is-in asılması nədir uşaqlar? Yes. He is asılması. Deyirəm, görürsünüz. Bəli. İndi isə, yəni burada onların hamısını sizə izah edirdi. İndi isə gəlin tapşıqlarımızın izahına keçək uşaqlar.
Tapşıraklarda ya. Complete with he is, she is, or it is. He is, she is, yaxud it is ilə tamamlayacaq. Uşaqlar deyir, where is London? London haradadır? Deyir, it is in England. Yəni, İngiltərədir. Then, where is Hanoi? Hanoi haradadır? Uşaqlar, Hanoi bir şəhərdir və Vietnamda da deyir, it is in Vietnam. Və qısaldılmış şəkildə yazıraq. So there, where is Lisa from? Lisa haradandır? Lisa qız adıdır, qız adı olduğuna görə she is yazacaq. Then, where is Beijing? Deyir ki, Beijing haradadır və Çinin paytaxtıdır. Pekin mənasını demək istəyib yəqin ki, bu da yazırıq, it is in China. Where is Mario from? Mario haradandır uşaqlar. Mario'dan bildiyin qız adı şey yazacaq. Where is Charles from? Charles haradandır. Oğlan adı şey yazacaq. Where is Mario from? Mario haradandır. Yenə qız adı şey yazacaq. Maria idi bu arada. Where is Toronto? Deyir, Toronto haradadır, Kanadadadır və cansız olduğuna görə itiz yazacaq. Where is Diego from? Diego haradandır, oğlan adına oxşuyur, ona görə his yazacaq. Bir uşaqlar, burada sizə qısa bir şey izah etməyi unutmuşam. Ümid edirəm, görürsünüz bu hissəni. Burada və əgərləri what, where, bu şəkildə sual sözləri gəlirsə, bunlar mübtədadan əvvələ keçir. Yəni, to be-dən sualda demişdik, düsturumuz necə idi? Sualda düsturumuz to be plus subject plus object idi. Əgərləri what və yaxud başqa bu cür sual sözü gələrsə, yəni wh ilə başlayarsa, yəni w və h hərfi ilə başlayarsa, bu to be-dən də əvvələ keçir. Burada da sual o cür yaranır uşaqlar. İndi isə keçək B tapşırığımıza. B tapşırığımızdayıq. Deyir, is Anna from Mexico? Anna Meksikadandır. Yəni, biz burada qısaltma yaza bilərik. No, she. Deməli, bunun təsdiqi necədir uşaqlar? Deyirik ki, daha doğrusu inkarı necə yazacaq? No, she. She nəylə işlənir? İzlə. Və biz bilirik ki, sonunda mütləq not inkar istəyici yazmalıyıq. Onun görə not yazıram və burada notun qısaldılmasını istifadə edirəm uşaqlar. Ondan sonra isə növbət cümləyə baxaq. Növbət cümlədə gördüyünüz kimi şidir. Deyir, is Anna from Mexico? Anna Meksikadandır. No, she isn't. Xeyr deyil. She from Spain. Artıq burada onun haradan olduğunu deyir. She ilə nə işlənir uşaqlar? Is işlənir. So, where Santiago? Santiago bir şəhər adlı uşaqlar, cansızdır. Və Santiago Çinli paytaxtıdır bu arada, əlavə məlumat kimi verir. Santiago-nu biz it-lə əvəzləsək, it, yəni cansız olduğuna görə, o hər zaman it nə ilə işlənir? İzlə işlənir. Və bildiyiniz kimi izlə Santiago-dan əvvəldə olmalıdır. Onun görə bura izlə çıxır. Nə Santiago? Deyir ki, sual verir. O Çinlidədir. Bura yazırıq, yəni itdən əvvəl it nə ilə işlənir? İzlə. Sualda isə it iz yox, iz it olur. Ona görə bura iz yazıram. Is it in Chile? Chile-dədir. Cavab isə yes, it. Təsdiqdə nə edirik? It isə izi yazırıq və qısaltma istifadə edə bilmərik. Ondan sonra deyir, Mark from the US. Mark, yəni United US nə idi uşaqlar? United States-in qısaldılması idi. Deyir, United States Birləşmiş Ştatlardandır. Uşaqlar Mark oğlan adı və oğlan adı və he ilə əvəzləyərəm. Əvəzləsəm he isə nə ilə işlənir? İzlə. Deməli, buranı yazırıq. Is Mark from the US. O, Birləşmiş Ştatlardandır. No, he. Yox. He nə ilə işlənir? İzlə. Və izlə sonra nə yaza bilərik? Not. Çünki yazmalıyıq. Düsturda var və bunun qısaldılmasını yazırıq. İstəsə siz. Çünki burada qaydada demişdi ki, biz negativ, short, answer, yəni inkar, təsdiq,
İnşa kısa cavabda biz qısaltma istifadə edə bilərik. Onun yolu istifadə edirik. Deyir, where she nə ilə işlənir uşaqlar? Is-lə. Ona görə bura yazırıq. Where is she from? She, yenə is-lə işlənir. She is from Rio. Bu aslan idi. Beşincidə, Robert Pattinson from the United States. Deyir, Robert Pattinson United States-dəndir. Uşaqlar, Robert bildiyiniz kimi kişi adlı, hilə vəzləyirik və is qoyuruq. Deyir ki, no, he is not yazmalıyıq. Burada qısaltma istifadə edə bilərik. Amma bu səfər yerimiz var deyə uzun yazmışsınız üçün aydın görəsiniz. Sonra deyir ki, he from England. Burada biz nə çatmır? Biz bilirik ki, to be birləşdirici rolunu oynayır həmsinin. O İngiltərədən dir çatmır və buraya yerinə izi qoyuruq. Lima in Mexico. Lima Meksikadandır. Uşaqlar, Lima şəhəridir. Lima Peru'nun paytaxtıdır. Və bu, yəni, iz yazırıq. Bura baxıla. Limanı itlə əvəzləsə, is it olur. No, it is not. Yazırıq. Sonra isə it is in Peru yazırıq. Çünki artıq səhərdən izah etdim bunları. İndi isə C tapşırığına baxaq. C tapşırığında görürsünüz də biraz da. C tapşırığında. Deyir, fill in the blanks, use contraction və ya possible. Deyir, boşluqları doldurun və əgərləri mümkündürsə qısaltmadan istifadə edin. Deyir, are you from Canada? Sən Kanadadansan. No, artıq uşaqlar, ay, nə ilə işlənir əmlə? Və biz bilirik ki, amut deyə bir qısaldılma yox idi. Ona görə nə edirik? Bura ay bu şəkildə qısaldırıq. Sonra deyir, burada I from Manchester. Mən Manchester'dən am. Yəni şəxsə bəlli şəkildə çatma. Burada to be yerinə yetirir. I am from Manchester. Deyir, where Manchester? Manchester haradadır soruşmaq istəyir. Burada yəni where hara deməkdir. Manchester dır. Çatma onda Manchester şəhərdir. Ləvəz edirəm. It də izləşilənir. Ona görə bura is yazıram. Where is Manchester? Cavabında isə deyir, o UK, o Birləşmiş Krallıqlardadır. Cavabında isə, yəni, itdir. It nə ilə işlənir? İzlə. Əvvəlinə iz yazırıq. Is it United Kingdom? O Birləşmiş Krallıqlardandır. Cavabında isə, yes, it, iz yazırıq. Deyə, Alex Chad uşaqlar hilə əvəzləyərik və hilə əvəzləyərik, hilə nə ilə işlənir? İzlə, ona görə bura yazırıq. Where is Alex from? Alex haradandır. Is he from Mexico? He is işlənir, artıq izlətməyə ehtiyac yoxdur. No, he is not yazırıq. Qısaltma şəklində. Sonra deyirik ki, o, yəni Meksikada deyil, Meksikalı deyil, United States birləşmiş. Ştatlardan da ona görə bura he is from United States yazırıq. Sonra deyir, what about you? Where are you from? Deyir, bəs sən? Sən haralsan? Sən haqqında? I am from Toronto. Mən Toronto'danam. Yəni, burada you are-la işlənir. Burada da I am yazmalıydıq. Burada qısaldılmasını yazmışam. Unutmayın. İndi üçüncüyə baxırıq uşaqlar. Burada ad soruşmaq istəyir. Zaten ad soruşmağın ifadəsini bilirsiniz. Ad soruşmağın deyir, what is your name? Elə burada da is yoxdur. Və cavabında isə nə deyirik? Məsələn, my name is Arzu. Burada yazıb my name Anna. Burada is çatışmır. Ona görə is-i qoyuruq. Birləşdirici rolunu oynayır və burada yox idi. I am from New York. Mən New York'danam. Deyir. You are from New York. Əmr şəklində deyir. Burada yəni you are-la işlənir. Ona görə bura are yazmalıyıq. Sonra deyir ki, I'm from New York. Mən New York'dan həmçinin. Mən həmsinin New York'dan am demək istəyir. Burada am, am. Yəni şəxs xəbərli şəkilçisi yoxdur. Bunda to be oynayacaq. Ona görə rolu. Olmayacaq. I am from New York yazırıq. Sonra burada görürük ki, it a great city. O, yaxşı şəhər. Dır. Çatmır. Ona görə bura easy qoyuruq. It is-lə işlənliyinə görə.
İndi uşaqlar, buradakı tapşırıqları izah elədim. Ümid edirəm başa düşmüsünüz. Yəni, nə ilə başa düşməsəniz, yorumlarda yazmağı unutmayın. İndi səhifə 7-yə keçirik. Oradakı tapşırıqlarımızı yerinə yetirmək üçün. Mən bunu yenidən bu şəkildə qoyum və öz vəziyyətinə qaytarım kitabı. İndi səhifə 7-yə gedir uşaqlar. İndi isə uşaqlar G tapşırığı ilə davam edirik. İndi bunu yaxınlaşdırıram, siz daha yaxşı görün deyə. Bu hissədə. Deməli, gördüyünüz kimi burada biz cümlənin sonuna görə hansı hissəni, yəni nəyi, hansı cümləni yaradacağımızı belirləyirik. Yəni, bir sözlə. Görürük ki, bizdən hansı cümləni tələb eləyir. Burada, məsələn, she present no qoyub, yəni həm sual verməli, yəni cavabını qaytarmalıyıq. Present-dən sonra sual işarəsi qoyubsa, demək, sual işarəsi yaratmalıyıq. Və burada yaradıb, is she from Brazil, o Braziliyadandı, cavabını isə no qoyub. Yəni, qısa inkar cavab qaytarmalıyıq, no, she isn't, xeyr, yazırıq. Ondan sonra isə burada, uşaqlar, gördüyünüz kimi itdi. O təsdiq cümlə yaratmalıyıq. Sonunda nöqtə var. It is from Peru. Yaradıb elə olduğu kimi. İndi baxırıq. Sonunda nöqtə var. Biz təsdiq cümlə yaratmalıyıq. She is ilə işlənir və yazırıq. Və burada deyir ki, yəni, it is from Peru. Perudandır. Yəni, o Koreyadandır yazmaq istəyirdik. Və dandan da from deməkdir uşaqlar. Unutmayın. She is from Korea. Koreyadandır. Sonra is pain? Yes. Burada deməli sual yaratmalıyıq. Bəlkə cavabında isə yes, yəni təsdiq cavab qaytarmalıyıq. Sual yaratmaq üçün is he from Spain deməliyik. Çünki he is ilə işlənir və haradandır dandan da əlavə etməliyik. Yəni, birinci to be gəldi, is, sonra müftədamız gəldi, he, sonra objektimiz gəldi. Is he from Spain? Cavabında isə yes, neynirik? He is müftədamızı götürüb yazırıq və qısaltma istifadə edə bilmərik. İndi isə 5-ci tapşırığımızdayıq. She Mexico now. Yəni, burada kimi biz sual yaratmalıyıq və cavabında inkar hissəni əlavə etməliyik. Burada uşaqlar yazırıq. Is she from Mexico? Mexico, Meksikadandır. Cavabını isə no yazmalıyıq. Yazıram no. Buradan görərsiniz yəqin. Görsünüz. Belə çəkim. Çatmayan da bura keçirəm. No. She isn't. Xeyir deyil. Mənasını verir. Görürsünüz. Bəli, indi isə bura keçirik. Burada biz artıq o haradandır sualını yaratmalıyıq. Burada və ya var, birinci sözsüz və ya-nı yazmalıyıq. Və ya-dan sonra to be-ni yazmalıyıq. To be-miz he izlər işlənir. Ondan sonra mübtədamı yazdım. Və is he from? Cümləm yarandı və cavabında isə he is from Vietnam deməliyik. Və he izlə işlənir. Təsdiq cümlədir. He is from Vietnam yazıram. Bu şəkildə uşaqlar. Bugünkü tapşırığımız və dərsimiz də bu qədər idi. İzlədiyiniz üçün çox sağ olun. Əgər videonu sona kimi izlədinizsə və video xoşunuza gəldisə, bu tür dərslərin canlı və videoda kimdən daha yaxşı keçməyimi istəyirsinizsə, bizim əlaqə nömrəmiz 055-923-8047 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Həmçinin kanala abunə olmağı, like atmağı, yorum yazmağı, paylaşmağı, bildirimləri də açmağı unutmayın. Sağ olun, salamat qalın. Digər dərslərimizdə görüşənədək.